Sənət var ama xəsiyyətində bir balazona şeyliği var da, satışmamazlıq var. Oo, kimdandı? Sənəti var, sənəti gözəldir. Ama bəzi xəsiyyətləri var ki, xoşuma gəlir. Dəli dolu yanda. Dəli dolu olmadı, niye olursan ki? Deyirlər ki, sənəti var ama özü bir qəbili adam deyil. Sən da el elə ki, qoy sana xəsiyyətdən də desinlər sənət yardı, oxumaqdan da. Elə mən əsas... Məni qızıqlandırıb, bu, bir bunu yaxşı eləmə sandım. Niye? Bir ona toy deyirəm. Hə, bu yanıqlıdır məndən, ona görə. Qarınlaşının toyudur. Yanıqlıdır. Qardaş, sən... Əslində özü bir adam, bir adam deyil. Sən nədə? Bu, mən gelirəm. Özü bir... Sənə prodüserimə, sağ prodüserimə qoy, sən gelirəm, cavab verirsin. Sən gelirəm, 10 dəqiqə gecə, mən də cəmaat eləmə gözləyirəm. Ay, deyirəm öz-özümə fikirləşirəm. İndi cəmaata denən ki, Burhandan belədir, əsəbiyyəm. Sən gəl burda otur, o sənə imkan verəcək. Yox, sən zandıyan. Gəl bura. Deyirəm ki, şey heylağı hara, prodüseyir hara. Ha, qardaş, 30 ildir sənət deyən mənim nə prodüseyirim olub, nə bir dənə sazdaş yanım olub. Ximit səndə? Mən niyə ximizəm ki? Kömək üçün olmalıdır. Ay, lazımdır, kişiyə kömək, qadına köməkçi lazımdır. Yatıb qalıram, mənə gəlib durğuzur ki, tez elə efir gedir. Ay, kişi, qadına köməkçi lazımdır, kişiyə. Niyə o qədər kişi müğənnilər var ki? Kişi öz telefonunu özü götürməlidir. Mən götürürəm, amma ki... Mən sana söz deyirəm, qadın ama qadındır. Qadına bir qıraqdan biri çıxar, bir söz deyər, eləyər. Onun yanında kişi olmalıdır prodüser. Amma kişiyə nə prodüser? Sən prodüser deyir o, mənim köməkçi. Cəmaatindəki qoy prodüserimə zəng eləyim. Siyahı var da, orada toy siyahısı var, hamısını o görür. Özün elə də bunu. Mən eləmirəm də o şeyləri. Yox. Bunu bağışla. Yox, elə deyil. Yox, bağışla, təzdən bağışladım. Yox, elə deyil, axı mənim köməkçi. Cavandır, gəncdir, yəni keç bunun cavandığına. Bu mənə gör, əmi nə deyir? Yəni, köməkçidir, o menecer. Bax, sənə özü gördün, dedi ki, biraz dəli doluyam. Dəli dolu deyilik. Bir çatışmayan insanda xəsiyyət olur da. Onun tərqisində var. Çatışmamazdıq, yaxşı sözü. Onu çatışmamazdıq, yox, o elə bir şeydir, sən bizi qızışdırma. Mən onsuz da onun xədirini çox deyirəm. Onların evində donuşam, söhbət edəcəm. Qırardan baxan elə bilir ki, bizim aramızda nəsə söhbət olub. Nədir? Bir adam deyil dedin, o çatışmır dedi. Bir dənə ondan küsdüm ki... Bu da kətçidir, mən də kətçiyəm. Yox, indi kətdə o saxladığını gəlir. Elə bir sözün nətər gəldi deyilir, tutuzdura bilmir. Sənə bir dənə, bax sənə böyüyəm də bir dənə. Böyük qardaşın kimi bir söz deyirsən. Tutuzdura bilmir, nə bilmir. Bax, hər dəfə efirə gələndə... Mübariz bəy tutuzduram. Bəli. Sən zan qulaq. Hər dəfə efirə gələndə Zahur deyir ki, ay mübariz, saat 10-da başlayır, onun yarısında nə gəlsə. Bəli, çox məsuliyyətli adam. Məsuliyyətli insan, yadında sağlam, başqa şeydir. O məsuliyyətdə mən Allahdan alır edirəm, səndə doğrusu. Demək istəyirsən ki, İndi sən indi cəmaata deyəsən ki, sən kömək üçün deyəsən. Ay, mən onu qəbul eləmirəm. Günhan, o mübariz əmin elə demək istəmir. Demək istəyir ki, kömək üçün ola bilər, yəni yanda maşını sürə bilər. Amma sən nəzən gələmişəm? Amma telefonumu sən özüm, yəni görürsən ki, özüm cavab vermişəm, sən mən cavab vermişəm. Özüm cavab verdi, ma deyir gözdə. Mən bilmirəm axı, toyna harada. Gözdə deyir, qoy yığım deyir, mən də gözləyirəm. Bir dəqiqə, bu anda, bir dəqiqə, məktəb nə? Toy yenə. Əlbəttə ki, toy. Azərbaycanda konsert var. İstəyirəm mübariz bəy, sizə bir sual verəm. Mən də toy vermədim, ona verdim başqasına. Dedim ki, yeməyəm, ay yeyəm. Kimə verdin, sən ola? Yeganə ilə şeyə, nə idi o? Yeganə Mürsəlova ilə ha. Ha, bilə. Sən ucuz dedin axı, mənə dedin bu qədər. Nə ucuz dedim, 3 minə, 500 dedin, 500 manat mağpul gezir. Mən getmirəm də o qiymətə. 500 manat mağpul gezir. Deyirəm, sən manqa zəng eləsən, biz sənət adamıyam. Mən 500 yox, heç sana 1000 kəsəm. A kişi, mən... Mən sana deyirəm, ildə bir dəfə toy deyəm, deyəm. Yox, Yeganə xanım. Allah olsun, özü deyir. O günü mən toydu ya. Toy amma. Mən verdim ona da, bunu acığım tutdu, verdim toyu. Yox, elə deyir, mənim toyum var o günü. Yox, indi mən sana bir söz deyim, indi bu qoyun. Zor, mənim çox gözlətdi. Yox, mənim çox gözlətdi. Bir dənə gözlə. Deyirəm, yox, onun vardı mikrofonla, gözlə, heç ön cəmatı söz verəm deyirsən. Deyirəm, bu köməkçiyə bu bir dilsə saz çəkir bu. Ay, mübariz bəy, kişi müğənnisi, ümumiyyətlə kişi saz ifasısı olsun, müğənnisi olsun, köməkçi, prodüser olmamalı. Mən özündə pis baxıram. Özündə pis baxıram. Qardaş, mən qəbul eləmirəm də. Qadına köməkçi lazımdır. Pürsəmə kişiyə, həmən kişiyə. Mən əgər hamının yanında üzüm ağdısa, alnım açıqdısa, mənim coşdurmadığını qoyuturum yerində filan. Hə, hə. Qardaş, alnım açıqdısa, heç bir insanın yanında gözü kölgəliyim yoxdursa, mən niyə telefonumu özüm daşımayım? Yox, bir dəqiqə qulaq as, bir dəqiqə qulaq as. Mənim gündə yarım saatdə 2-3 dənə yerdə toya gedirəm sənə. Və mənim doğrudan da bunu bir siyahıya salacaq.
o kadar ağlım, məntiqim və yaxud da vaxtım yok. Zavr, ona da cevap veririm sənə. Mən bir dənə bir dənə fikrimi bitirim, bu çox olur. Yəni, mən razıyam qadına, xanım müğənniyə daha çox lazımdır, kömək lazımdır. Çünki onun müəyyən əşyalarını daşımaqda var və yaxud da onun işini görmək var. Xanım daha çox, misal üçün, gedib toy sahibi ilə danışmır, ev sahibi ilə. Mahnıların qoşulması da çox şeydir. Amma, bax, bir bəydə də bu mahnı kənardan qoşulması var, o mikrofonu götürüb gətirilməsi var və yaxud da pulun alınması var və yaxud da bunların hamısını bir gündə 3 dənə toy varsa mübariz hər şeyi özündə ölçür. Zavr, mən özümdən götürürəm. Nəyə görə? Bu deyim də sənə. Mən tək bizdə dəfə xarici ölkəyə gedəndə demək bir həftəlik telefonu verdim qardaşıma. Bəli. Bax, mən qardaşının zanına otoy tuta bilmədi o bir həftədə. Kim zəng eləmişdirsə, hamı insan örgəşir də. Mən sənə nətər örgəşmirəm, dost deyirəm sənə. Bu bir isti münasibət var da, çalış məni başa düş. Dedi ki, qardaş, samahat istəyir ki, sənin özünlə danışaq. Mənlə danışan olmadı. Dedi, qoy gəlsin, özünlə danışaq. Yox, biz də, bütün kişi müğənnilərin demək olar ki, %90... Sabahınız xeyir olsun. Xoş gəlmişsin. %90% müğənni kişilərin köməkçisi və yaxud prodüserləri var. Var yəni. Olsun, mən deyim. Yox, burada eyib olan nədir? Mən özü 3 dənədir. Nə, köməkçi 3 dənədir. Hə, 3 dənədir. Gün 10, 3 dənə kömək üçün. Hərəsində, sən verərsən onların hərəsində tutub pul verə bilərsin. 3 dənə yox, 10 dənə sənə verərəm. Söhbət ondan gedir. Abə nədən gedir? Söhbət ondan gedir ki, qardaş, sənə, mən yenə deyirəm, sənə sənət dostum. Mən dedim axı sənə ki, ay mübariz, o günü toyum var da, düzdür. Demədin. Ay, yaxşı. Sonradan dedim. Sonradan sən gelib demişim, toyum var da, nə mənə? Sən indi gəlib burada cəmaatın içində deyirsən ki, çatışmır onda. Qulaq, dedi ki, kəsmə bu sözümü verir. Ay, saçdır gör. Mənə dedi ki, bax, mən gələrəm, qiymət budur. Sifdə belə danışdıq. Qiymət budur, budur. Deyim, qardaş, oradan manəkiyə çəksən də, qoğun, dayı nəvəsidir, kəlbəcəridir, səhə durub milyon sadan deyil. Anda olsun Allah'a dedim, toyum var o günü mənə. Toy, qayıtlıq belədir, qoy prodüsörə zəng eləyim. Sən bilirsən ki, mən səmmi insanam. Prodüsörə zəng eləyim nə? Deyən daha, sən bilirsən ki, mən... O günə boşam yoxsa yox? Mən səmmi insanam, bu nə qədər deyəm, mən düzün deməsən, bu gecə ürəyim var deyəcəm. Dedim, yaxşı, onu da gözləyirəm. Prodüsörə zəng gəlir, sənin cavab verir. Bə, onu burada niyə deyirsən? Deyirəm ki, mən sadəcə söz vermişdim axı. Söz vermişdim ki, efirdə səni görəndə... Sosial cəbəcədə partladın da. Yox, söz vermişdim ki, səni efirdə görəndə cavab verir. Yabır edir. Efirdə. Yəni, qardaş, ona təsir eləyin nə olur? Aha, de. Demişsən ki, prodüsörlə zəng edib soruşmaq. Mübariz mənlə danışanda. Mübariz yox, mübariz müəllim. Tamam, bir dəqiqə danışmayaq. Bu dəqiqə studiyamıza çoxlu zənglər gəlib. Onu söyləyim ki, kişi müğənnilərin bəziləri deyir SMS-də yazıb redaktorumuza ki, bu nə deməkdir? Kişi müğənnilərin prodüseri olmalıdır, köməkçisi olmalıdır. Bu yanlış fikirdir. Bu bizim yox. Bir dəqiqə, Pünan, mikrofonu Mervan, al ondan. Mikrofonu al ondan, al ondan, al ondan, ver də qıza da imkan vermirsən. Bizim bu fikrimiz deyil, bizim verilişimizin də prodüseri var, icraçı prodüseri var, koordinatoru var. Bunu, bu fikir mübariz bəyin öz şəxsi fikridir. Bəli, mən görürsən birbaşa aşıqlarının adını çəkirəm ki, sən aşıqda özəm. Sadəcə onlara sac ifaçısan. İndi mənlə... Mən bir dənə qoşluğum Allahdır.
Bir dana qorxduğum Allah. Mənim üçün ondan qorxmayacaq. Yox da indi mi? Qardaş, prodüser qadına lazımdır. Kişiyə lazımdır. Yaxşı. Sən nədir? Çünki evdən çıxanda özümü ballamışam. Bu arasında. Bal, bal yapmışam. Niyə Arzuxan elə dediniz? Zarifat eləm. Pinhanı mən də çox istəyirəm. Elə bir bal. Gəlib, qarış, yığılır başıma. Mən də çox istəyirəm. Ay bal. Söhbət ondan gelmir. Çox istəyirəm. Məni dişdə-dişdə eləm. Ama qulaq. Yox, qulaq da. Bax, mən otururum. Zar, sən zaman bir dəqiqə qulaq. Mən otururum zamanın evində. Yığım sənə ad boy ver. Yığım ad boy ver. Ay bu 15 dəqiqə keçdi. Elə hörmətsizlik olmaz. Zəngən mənim davamını bilirəm mən. Zar, bir dənə şey var da. Mən görüm ondan nə qədər yaşda böyüyəm. Qoymadınız ya Arzuxanım. Nə qədər, sən zəngən qulaq, nə qədər yaşda böyüyəm. Sənətdə də böyüyəm. Bu dünən gəlin mən 25 il, 30 ildir ki sənətdəyəm. Ama dünən gələn insan, bu günlərin mənə zəng edib, mən buna toy deyirəmsə, dəqiqə başı mənə ad boy verirsə, bu rumkanı Efirdir. Bir dəqiqə sakin. Səslərini alın, kərkik olaraq. Səslən. Baxın, mən sizə səmimiyyət bir ortam yaradıramsa, mən sizə imkan verirəm siz rahat danışın. Bu demək deyil siz etik sözlərdən bir dəqiqə xahiş edirəm. Etik şeylərdən çıxmaq olmaz. Bura efirdir. Efirdə efirə aid olan sözlər danışmaq olar. Mən sizlə bağlı o qədər şey danışaram ki, amma efirdən kənarda olduğuna görə olmaz. Çox pis şəkildə, sərt şəkildə bizə SMS yazan tamaşaçılarımız var. Tamaşaçılara hörmətsizlik etməyin. Burada ən azından oturub söhbət edə bilərik. Əla bir mövzu var, veriliş gedir. Arzu xanım, olmaz. Pünhan, qulaq az. Mübarizlə mən illərdir bir-birimizi tanıyırıq. Və mən elə bu anda... Yəni, bacı-qardaş münasibətimiz var bizim sənətdən əlavə olaraq. Mənim onun ailəsinə də, anasına da, xanımına da böyük hörmətim var. Çox istəyirəm onları, evində ailəsində də olmuşam. Mübariz, sən böyüksən, onun gəncliyinə xatir, onu bağışla, vəsə. Burada bitir söhbəti, çox xayiş edirəm. Mən xalqın evində psixməyim. Mən ona götürüb dost kimi zəng eləmişəm. Deyirəm, o gəncdir, vəsə, məncə bitirək. Mən öz evimizdə olsaydım, qoy sizə bir dənə söz deyim, bundan da bağlayaq. Bax, balalarımın zannanda olsun, deyərdim ki, ev yoxdur. Onun səhvini bağışlar. Öz də dəfələrlə də, bax, səsim də orada durur. Yazdım ki, bu nə hərəkətdir? Olmaz ama. Mal qarşı eləyirdim. Ama bağışladın. Yəni, böyük olduğuma görə küsürəm, deyil, ama bu məndən yaşda balacadır. Həmin sənət yoldaşısınız, olmaz. Mal qarşı belə alırsa, düz gəlmir. Mən bir şey deyirəm. Telefonu qaldırmaq lazımdır məncə. Hər şey, hər zaman, bir dənə söz deyim, hər şey vaxtında gözəldir. Hər kəsə vaxtında, zamanında cavab verməsə. Sonra o elə biləcək ki, bu etdiyi hərəkət düz hərəkətdir. Mən sizin mövzuda deyirəm. Verir adı boyaqı, sözümü deyənmədim, verir adı boyaqı. Yox, sizin tək mövzuda danışmıram. Neçə gündən, keçin üstündən, zəng elə deyirəm ki, görüşək. Artıq bu qədər uzatmaq, mən o deyirəm. Bu qədər verilişə gətirmək, yox, olar. Bu verilişdə biz o şəraiti yaradırıq. Bir məşq elə çıxdı, ay Efirə. Mən sənə deyirəm ki, zəng elə tövbə görüşək. Yenə deyir ki, mənə zəng eləmədün, mən toya gəlmədün, nə bilim, nə inəmədün. Ay, bu anda... Düz eləmirsən. Biz dostluqsa, qardaşıqsa, bir-birimizi başa düşməliyik. Mən indi harada edimsa, sənə cavab vermədimsə... Qazı götür.